Bilirsiniz, bu günlərim Azərbaycan ordusunun arsenalında olan silah-sursat texnika hal-hazırda cari vəziyyət üçün istənilən qarşıya qoymuş döyüş tapşırığının ötəsindən gəlməyə tam bəs edir. Ancaq bununla da yanaşı, hər keçən gün siz çox doğru vurğuladınız, texnologiya dəyişir və mən tam əminliklə deyərdim ki, hər keçən günə və eyni zamanda vaxta uyğun olaraq hardasa yeni bir texnologiya və yaxud da ki, silah-sursat çıxırsa, Azərbaycan mütləq şəkildə onunla maraqlanır və qardaş Türkiyə ilə birlikdə müdafiə sənayesi sahəsində əməkdaşlığımız bu günlərim nəinki onu kənardan almaq, artıq özümüzün onu istehsal eləmək gücündə olduğumuzu göstərir. Və bu günlərim bir çox devlətlər var ki, məhz qardaş Türkiyənin o yeni texnologiyaları ilə çox ciddi şəkildə maraqlanır və əlbəttə ki, birlikdə bir çox layihənin həyata keçirilməsi də bizi bu mövzuda güclü edir. Və müasir müharibənin tələblərinə baxdığımız zaman, əsasən də silah-sursat baxımından, mən elə hesab edirəm ki, bugün Azərbaycan və Türkiyə həmin o tələblərə tam cavab verir. Burada təkcə silahın istehsal məsələsi deyil, eyni zamanda onu aktiv döyüş sahəsində tətbiq edə biləcək peşəkar heyətin də olması vacibdir. Bunun bir üstünlüyü də ondan ibarətdir ki, hər yeni çıxan texnologiyanın tətbiqi üçün də peşəkar heyətin paralel olaraq hazırlanmasını biz müşahidə edirik. Biz də həmin bu özlüyündə çox böyük və eyni zamanda vacib məsələdir və həyata keçirilməsi də çox ağır məsələdir. Ancaq Azərbaycan bu günlərin bu məsələlərin öhdəsindən deyərdim ki, layiqincə gəlir. Və gələcəkdə elə hesab edirəm ki, bununla bağlı da bizim hər hansısa bir çətinliyimizin olacağını düşünmürəm. Tam əksinə olaraq, nəinki region ölkələrindən, eyni zamanda qlobal arenada Azərbaycan sözü gedən istiqamətdə öz sözünü demiş olacaq.